Vaxtınız xeyir, siz Lider televiziyasına baxırsınız. Sizinlə Zabir Əliyevdir. Efirdə Ekstra His gözə görünməz layihəsidir. O, ulduzdur. Yaşının az olmasına baxmayaraq, uğurlarının sayı hesabı yoxdur. Boş vaxtlarında futbol oynamağı çox sevir. Respublikanın əməkdar artisti Səlim Abbasov bugün gözə görünməz olacaq. Enerjiyle dolu çılgın bir gənc. Hayata dırnaq arası baxanlardan deyil. Qananın qulu, qanmayanın ağasıyan prinsipiyle yaşayır. Çoxlar onu qibdə edir. Bəzən vaxtın darlığından giləylənir. İxtiyar sahibi olsaydı, əlavə zaman da kəşf eləyərdi. Hoş gördük, Səlim. Hoş gördük. Necə də əhvalın? Çox gözəl, sənin verişində ancaq əhvalı yüksək ola bilər. Ekstrasensə müraciət eləmişsən? Demək olar ki, yox. Bugün ilk olacaq. Çox gözəl, çox xoşdur. Ümumiyyətlə, gələcəyin barədə informasiya almaq sənin üçün necədir? Xoşdur, yoxsa xoş deyil? Təbii ki, maraqlı olar, amma həmçə də heç nəyə inanmamaq da olur. Biliyorsan, elə bir şey var ki, ona inanmaq bir o qədər düzgün olmur. Amma həyat hər şey ola bilər. Mistikanı sevirsən? Təbii ki. Mistikanı sevirsənsə, deməli, burada baş verən hadisələr tam sənlikdir. Görək inşallah. Elə bir məqam varmı ki, bugün burada ekspertlərimiz söyləməsinlər, hansı mövzuyasa toxunmasınlar? Ola bilər. Hansı mövzudur? Onu, mən elə gəlir ki, onu axırda özüm açıqlasam daha yaxşı olar. Çünki, nə bilim, mən rəngarəngliyi xoşlayan bir insanam. Musiqidən əlavə bir çox şeylərlə məşğulam, həm idmanla, həm başqa bir sahələ, yəni ki, maraqlanıram, gedirəm, gəlirəm. Yəni, ona görə mənə çox maraqlı gələcək ki, mənim haqqımda deyilən şeylər doğru olacaq və yaxud düz deyəcəklər, düz deməyəcəklər. Hər halda uğurlar arzulayaq. Onlara da sələdə. Bir daha təşəkkürümü bildirirəm ki, belə gözəl maraqlı verişdə mənə sahib dəvətləbizdən. Çox sağ ol. Gəl tanış olaq bizim ekspertlərimizlə, ardınca səni göndərəcəyik gizli otaqa. Ekstra His layihəsinin ikinci mövzunun qalibi Tamilla Salamova. İlan Ruhlu xanım istənilən insanın həyat yoluna gözü yumulu şəkildə ətrini almaqla daxil ola bilir. Ekstra His'in ikinci mövzunun qaliblərindən biri Elşən Məmmədov. Numeroluq, rəqəmlər istənilən insanın DNK koduna da açardı. O, belə düşünür. Ekstra His'in üçüncü mövzunun qalibi Anar Abdullayev. Mark. O, özündə iki təsirin vəhdətini cəmləşdirib. Ağ və qara magiya. Hissiyatı onu yanıltmır. Ekstra His'in üçüncü mövzunun qaliblərindən biri, medium Səmaya İskəndərova. Sahibi olduğu künbəz ona istənilən insan barədə informasiya ötürür. Ekstra His'in dördüncü mövzunun qalibi Nadim Alixanov. Medium. Ona görə hissiyat bizim görə bilmədiyimiz qüvvə tərəfindən ötürülür. Ekstra His'in dördüncü mövzunun qaliblərindən biri Həsən Həsrətli, Mag. Onun cinləri hər an yanındadır. Eyni zamanda tarot və fönşü kartları ona yardım göstərir. Ekspertlərimiz artıq öz yerlərini alıblar. Bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, siz bir-birinizə eşitməmək üçün qulaqçıqlardan istifadə edəcəksiniz. Birinci tura başlayırıq. Birinci turda isə ekspertlərimiz gözə görünməz insanın portretini cızmalıdırlar. Onun boyunu, yaşını, saçının, gözünün rəngini bildirməlidirlər. Ekspertlər gözə görünməzlə əlaqə vasitələrini müəyyən elədilər. Mak Həsən Əsrətli fönşu kartının bir səhifəsini ona göndərir.
Səlim Abbasov ona toxunur. Maq Anar Abdullayevin göndərdiyi bu vasitələrin işə yarayacağına özü əmindir. Gözə görünməz mistik əlaqə vasitələrinə öz enerjisini ötürür. Numeroloq Elşən Məmmədov adəti üzrə gözə görünməzə kağız üzərində halqalar göndərib. O, ərəb əlifbası işarələnmiş halqalardan birinin altından xətt çəkməlidir. Medium Tamilla Salamova o sunladığı yaylığa toxunmağı gözə görünməzə təvəqqə edib və o bunu edir. Medium Səmai İskəndarovanın göndərdiyi mistik güzgü gözə görünməzdədir. O, güzgüyə baxmaqla ekspertə onu müəyyən eləməyə kömək göstərməlidir. Medium Nadim Alixanov gözə görünməzdən şəxsi əşyasını tələb elədiyi halda Səlim Abbasov ona avtomobilinin pultunu göndərir. Bu vasitələrin gözə görünməzlə nə dərəcədə kontakt yaradacağının özünüz şahid olacaqsınız. Ekspertlərimizdən rica olunur, qulaqçıqları taxsınlar. Anar Abdullayevdən başlayalım. Buyur Anar, sən gözə görünməzdən nə istədin? Mən gözə görünməzdə kəşfiyyə verdim və xahiş etdim ki, əlində tutsun, yayından qaytarsın ki, mən məlumatı toparlayım və bir nəticəyə gəlim, deyim bir şey. Onun üçün əlinin qanından istifadə edir. Bəli. Məndə olan hissiyata görə bu kişi xaylağıdır. Kişi energetikası var burada. Yaşı təxminən haradasa 28-30 arası belə, 31 ola bilər. Cavan adamdır. Gözlərinin rəngi qarışıqdır. Demək olar ki, xamilyon kimidir. Gözünün rəngi qarışıq rəngdədir. Saçı şabaldı, amma qısa kimi görürəm, çox görmürəm, qısa görürəm saçını. Boyu haradasa 1.74-1.76 ola bilər, 1.74-1.76 və idmana bədənində idman forması var, yəni ki, bədənində necə deyim sizə, kök adam deyil bu, arıq adam kimi gəlir, arıq yox, normal, orta adamdır, həlbəki ha baxsa bu insan idmanla məşğul olur, çünki əzərlərin sıx görürəm, bəh görürəm, yumuşaq görürəm, möhkəm əzərli görürəm onu. Aydın, təşəkkür edirik, qulaqçıqdan istifadə edək. Elşən Məmmədov, siz nə istədiniz? Bu dəfə də halqalar. Yenə də halqalar, amma bu dəfə içində yenə ərəb hərflərindən ibarət bir düsturdur. Sadəcə xahiş eləmişdim ki, bircə hərfin altından işarə versin və insan da vermişdi. Mənim indi gəldiyim nəticəni demək istəyirəm, hissiyyatım bunu tamamlayır. İnsanın boyu 1.75-1.77 arası, gözlərinin rəngi nədənsə mənə göy rəngi göstərir. Saçı tünç şabalıdır və düşünürəm bəlkə də indi ya imic xatirinə, ya nəsə eynəkdən də istifadə arada eləyir, arada. Yaşına gəldikdə isə konkret olaraq məni ya 27 ya 28 arası qalmışam. Aydın, təşəkkür edirik, qulaqçıqdan istifadə edirik. Səmai İskəndarova. Mən həmişəki kimi yenə gözə görünməzdən güzgüyə baxmasını xahiş etdim, güzgüyə baxdı. Bu insanı kişi xaylağı görürəm. Təxmini boyu 1.75,
1.74 dolar. Sıx saçdı. Nə orta bədəncə normalni. Belə görürəm. Yaşını hardasa da 29-30 yaş arası görürəm. Yaxın gəlir. Aydın, təşəkkür edirik. Qulaq tutdan istifadə edin. Həsən Əsrətli. Mən bugün yenə fünşi kartlarına müraciət elədim. Çünki bunlar konkretliyi bildirir. Konkret rəqəmlərlə işləyir bu kartlar. Bunu dünyada təsdiqlənən bu kartlar. Yəni mən gözə görünməzin kişi olduğunu hiss edirəm. Kişi enerjisi alıram. Şəxsən görəm mənim kimi saçların burası bu nahiyəsi azdır. Şəxsən öz saçımın nahiyəsi kimi görəm bu nahiyəsi azdır. Ən çox elə bir ki saçlar olsa da elə bir ki sağ tərəfə yönəlir saçların. Bu isə sağ tərəfə yönəlir. Və üzümdə mənim kimi saqqal hiss edirəm bu insanın. Həmişə elə bir ki, harada saqqalı sevən insandır, belə bir saqqalı hiss edirəm. Və bunun haradasa 1.75-ə qədər belə boynun, yaşının isə dəqiq mən deyə bilərəm ki, 27-28 yaş arasında və burada bir maraqlı bir rəqəmlər çıxdı. Fikir versəniz, Tiyanşı kartı 5-8-6 rəqəmləri çıxdı Fünşi kartlarında. Bu da onun həyatının doğum tarixinə əlaqədə bir rəqəmlərdir. 5, 8, 6 və 86. Bunlar çox maraqlı kartlar, dəqiqliyə üstünlük verir. İndi bunu özü təsdiqləyər ki, belə bir məlumat var, yoxsa yəni mənim kartlarım, mən inanıram ki, hər şey düz görsədir. Yəni saçlarını da tünd rəngdə görürəm, amma gözləri daha biraz açıq rəngə çalar gözləridir, yəni cəlb edici gözləri var. Təşəkkür edirik. Qulaqçıqdan zəhmət olmasa istifadə edin. 5 ad görəm, avqustun 5-i. Təşəkkür edirik. 8-də 8-ci ay. Tamila Salamova. Nə istədiniz siz ondan? Mən bunu əl çəksin. Yaylığa? Yaylığa. Bu 75-77 qədər görürəm. 1.75-1.70. Yəni bu 75-1.77 qədər, 77 qədər görürəm. Gözləri yaxşı idi. Yaxşı gözləri var. Bizim kamilyon kimi idi gözləri. 30 yaşını 30-32 görürəm. Bədənini görürəm belə. Buralar bədənlidir. Bu da saçı azdır. Belədir saçı. Belə gəlir saçı. Saçının rəngi nədir? Saçının rəngi bir cür rəngi var. Sarışındır. Çox qara deyil. Sarı bəniz görürəm. Ancaq bir idmana gedib olmuşsam. Aydın, təşəkkür edirik. Qulaqçıqdan istifadə edin. Nədim Əli xanım. Sən gözə görünməzdən əşyə istədin. Və o sənə maşın pultu verdi. Bu maşın pult mənə verən kimi bu insan mənə o qədər yaxın gəlir ki və onun şəkili gəlib elə bir qabağda durub elə bir çox böyük olmanın yumru belə bir gözlər görürüm. Yaşınla qarışnıvı qarışmış bir rənglər görürüm. Özü də deyəsən baxır bizə. Təbiidir, baxır. Deyəsən, gülüş də ola bilər ki, gülsün. O, nəsə, niyə görə gülür, tam anlaya bilmirəm. Bu sözlərə qarşı ola bilər gülür ki, niyə görə yaxın gəlirsə, yaxındır. Və ona görə də ola bilsin ki, gülsün mənə. Biz xeyir işlərində olmuşuq. Qusarda. 1.74, 73, 75 arası boy görürəm. Damcı buralardan saçı azalmış vəziyyət kimidir biraz, elə bir ki, seyrəli bir fasondur. No, saç var mı? Bir damcı seyrəlmiş bir vəziyyətdir. (Gülüyor) 31-28-32 bu arası yaş var. 28-31 yaş evet. Arası.
Sadəcə hələlik bir kök görmürəm. Arı biraz arıq çığız kimi biraz fason görürəm. Qaranlığı sarı deyirəm. Təşəkkür edirik. Qulaqçıqları hamınız zəhmət olmasa çıxarın. Hələ ki bəzi şeyləri, yəni saçımın rəngi ilə bağlı, gözümün rəngi ilə bağlı, bədənimin ölçüsü ilə bağlı bəzi şeylər uyğun gəlir. Yaş fərqi də yəni təxminən yaxın gəlirlər. Hələ ki veriliş davam edir, ona görə də qalanı gözləyirəm, görünmə olacaq. Siz gözə görünməzin portretini cızdınız. Təbii ki, gözə görünməz bütün söylədiklərinizi eşidirdi və görürdü. Birinci tura burada yekun veririk. Biz ikinci turda görüşəcəyik. Bu turda ekspertlər gözə görünməzin yaşını müəyyən eləyə bilmədilər. Medium Səma İskəndarova gözlərinin rəngini ümumiyyətlə söyləmədi. Yalnız boyunu düzgün vurğulaya bildi. Numerolog Elşən Məmmədov gözə görünməzin boyunu və gözünün rəngini müəyyən elədi. Medium Nadim Alixanov, Medium Tamila Salamova, Mak Həsən Əsrətli və Mak Anar Abdullayev digər təsvirlərdə dürüstlük nümayiş etdirdilər. Ekstrayiz gözə görünməz layihəsinə baxırsınız və biz ikinci tura start veririk. Bu turda siz gözə görünməzin həyat tərzini, peşəsini, xarakterini, xüsusiyyətlərini, keçmişini və gələcəyini söyləməlisiniz. Bu dəfə biz Elşən Məmmədovdan başlayırıq. Digər ekspertlərimiz zəhmət olmasa qulaqçıqlardan istifadə eləsinlər. Ümumiyyətlə, birinci mənim kəlməm budur ki, bu insan haqqında, yəni kişi cinsində olan bu insan haqqında çox müsbət fikirdəyəm bir insan olaraq. Yəni, heç bir dostluğun filan olmadığı halda bu insandan ancaq müsbət enerji alıram. Çox güclü, mən ona çox güclü sənətkar deyərdim. Ona görə ki, hər tərəfli bir insandır. Eyni vaxtda bir neçə işi görə bilib. İdmana meyillidir. Mənim fikrimcə, ən çox da elə futbol oyununa, mən səhv eləmirəmsə, futbola meyilli bir insandır. Bu insan arada bir sənəti ilə yanaşı, arada bir oxumağı da var. Ədalətə həmişə üstünlüyü verir, enerjilidir, həddindən artıq enerjili bir insandır. Tərifdən uzağa biraz aralansaq, 2014-cü ildə hal-hazırda işlədiyi və yaxud bu ilin sonuna işlədiyi layihələr və proyektlərin həyata keçirəcəyi və çox uğurlu, yəni həyata keçiriləcəyi. Çünki onun hal-hazır ki, sənətinə görə reytingi güclü olmağına baxmayaraq bir az da irəliləyəcək. Yəni bu insan haqqında bircə dən onu deyə bilərəm ki, sinir sistemindən özünü qorusun, yəni əsəblərini qorumalıdır və 2014-cü il onun ilidir. Təşəkkür edirik. Qulaqçıqdan istifadə edin zəhmət olmasa. Futbol düzdür. Oxumaqdır, yəni performans göstərmək, hər halda məni tanıyanlar bilir ki, özümü tərəfləmirəm. Ki, mən səhnədə özümü hansı tərəfləmə necə göstərirəm. Və çox maraqlıdır hələ ki, elə qulaq asıram, doğrudan da. Tamila Salamova, qulaqçığı çıxarınız əhmət olması. Buyurun. Çox belə şən adamdır, çox şirin. Ciddiliyi də var, şənliyi. Onu... Həm müğənniliyi var, həm nəsə bir... İstedadlıdır, çox istedadlıdır, çox belə. Ancaq özündən razıdır. Haqqı var, ona görə istedadlıdır. Haqqlıdır, özünü göstərməyə bacarır. Ancaq başına çox bəlalar gəlib, çox. Pillə-pillə çıxıb o bəlanı keçirdi. Hərdən oturmaya belə özünə göz yaşı tökür. Ancaq pillədədir. Çox pillələdir. Allah mənə göz yaşlarından qorusun, amma
Göz yaşları istəyərik ki, təbii ki, sevinc yaşları olsun ancaq. Əli bərəkətlidir, o insan əli bərəkətlidir. Həm sözünə ruzu qazanır. Hər yerdə görürəm onu, hər yerdə. Ağzında sözü danışığı yekdir. Bir zərbə alıb. O zərbəni özü bağlayıb, yola verib. Biz həyəcan keçirdik. Gələcəyi barədə nə deyə bilər? Gələcəyi yaxşı gəlir. Bu il ona düşərlidir. Çox düşərlidir. Ev görürəm ona. Bağ evi görürəm, bilməm, həyət, ancaq ev görürəm, yaxşı bir ev görürəm. Evdə rahatçılığı yoxdur, evdə tapılmır ki bu insan. Dedim, o belə deyə, o belə. Sürüşürün insandır, üzündə, cildində, deyim ki, o belədir. O belə, kimsə acılığına da özü yola verir, üzü gülərliyinə yola verir. Allah onu qorusun. Təşəkkür edirik, qulaqçıqdan zəhmət olmasa istifadə edin. Səmayə İskəndərova. Bizim bu gözə görünməzimiz çox şəndir, deyib tanışıb güləndir, ancaq aktör deyil. Bu insanın sevənlər daha çoxdur. Bu gözə görünməz görkəminlə, xasiyyətinlə, işinlə. Hamısı bir-birini tamlayır. Bunun hər gələcək planları da, hər bir işi də necə ki, öz zəhməti ilə bu uğurları qazanıb da, öz əlindədir. Nəsə, buna qıraqda hamı sevir, heç mənfi elə bir güclü təsir eləyən də yoxdur. Qaldı piləyələr də özünün zəhməti hesabında görürəm. Yenə nə qədər uğurları varsa, qarşıda ondan da çox uğurları görürəm. Güləndə gözlərindən gülür. Aydın, təşəkkür edirik. Qulaqçıqdan zəhmət olmasa istifadə edirik. Həsən Əsrətli. Bilirsiniz, Zabir Mərim. Özü yazır, özü pozur. Özü yazır, özü oxuyur. Amma heç də bəstəkar kimi görmürəm. Sadəcə özü yazır, özü. Amma bir dənə bir şey deyə bilərəm, xəstinə deyəməsin. Heç də yaxşı bir müğənni kimi də görmürəm. Sadəcə olaraq, bu insanın çox gözəl naxışı var. Bu insan öz yerini tutub, bəyənilib, seçilib. Və elə bir ki, mən bir görücü kimi görə bilərəm, görürəm və bunu istəyirəm ki, onun bir müğənni kimi uğuru yoxdur. Başqa bir, yenə də göz qabağındadır, amma başqa bir sənətdən göz qabağındadır, onda uğuru daha böyükdür, daha irəliləyişi var. Enerjilidir, can atır, hər şey can atır, hər şey eləməyə can atır. Hər şeylə məşğul olsun, idmanla, mənim kimi idmanla məşğul olsun, enerjisini hər yana verə bilir bu insan. Əsas da, hər bir şeyi də məsləhət, məsələn, qıraqdan buna təsir altına salmaq olmaq, hər bir şeyi evdəkilərlə məsləhət almaq, daha böyük belə deyək də, üstünlük verir ki, mən ən yaxşısı evdəkilərin məsləhətindən gedim, o məsləhətdən kənar çıxa bilməz. Bir də bir şey yazdım, onu da görsəcəm, mən axırda çox doğru adamdır, düzgün adamdır, almanlar kimi didi, dəqiqliyinə kimi deyəcək və dəqiqliyinə kimi gedən insandır. Bir də bunu başa düşmürəm. Saç görəm, saç telləri, qırılan tellər görəm, bunu mən başa düşə bilmədim, bu tellər nəyə əlaqədərdir. Uğurları olacaq, sadəcə olaraq mən məsləhət görərdim ki, müğənliyi onun sonradan fikrinə gələn bir şeydir. Nə ilə məşğul olubsa, ondan geçsin, ondan daha böyük uğurlar olacaq, özü gözləmədiyi bir uğurlar olacaq, yəni izini bıraxıb. Təşəkkür edirik, qulaqçıqdan zəhmət olmasa istifadə edirik. Anar Abdullayev. Mən burada indi seans aparam və seans apardıqca mənim gözümə təbii ki, özümün keçdiyi məktəbi ilə gözümün qabağına gəlir. Mən özüm musiqi məktəbini bitirmişəm. Musiqi məktəbi hər bir eyni partalar görürəm, musiqi görürəm, alət görürəm və mənə yaxın olan bir instrumenti görürəm. Mən özüm keman sinifində oxumuşam. Mənim gözümün qabağına kaman gəlir. Bu insan hər şeyi, bilirsiniz necə,
tələsik sevir və bir yerdə bu adam dayanmır, buradan ora qaçır, oradan bura qaçır. El içində çox görürəm bu adam, ətrafında çoxlu adamlar var. Adi sıradan olan adamlar da var. Yüksək təbəqənin insanları da olur bununla. Böyük bir əhatəsi var bu adamın. Tez gözü nəfsə gələn adamdır. Ürəyi təmizdir və çox zaman söz üzə deyəndir və çox vaxtda o söz üzə dediyinə görə peşmançılıq çəkir sonra. Unutqandır, bağışlayandır, kin saxlamayandır, şən adamdır. Yeganə məndə at ili çox düşərli olacaq ona, amma biraz özünü 2016-cı il meymun ilindən özünü qorumalıdır bu insan. Bu insana bıçaq yarası çıxır, yəni əməliyyat çıxır. Burun baş nahiyəsindən əməliyyat çıxacaq buna. Ağır nəfəs alır və bu da travma nəticəsində olan bir şeydir. Yəni ki, bu qəza kimi görürəm, avtomobil qəzasından özünü qorusun. 2016-cı ildə meymun ilində biraz ona bu şeylə rastlaşacaq. Ümumiyyətlə, çox şanslı, uğurlu adamdır. İstedadlı var, çox gözəl sluf necə də Azərbaycanca slufu var da, yəni ki bütün eşitmə qabiliyyəti var. Hər bir ki, birisi çox gözəl intervizyalar eləyir özündən, yəni başqa ölkələrin mahnılarından xoşdur, nəsə Azərbaycan mahnılarını sintez eləməyə, onu hər bir ki öz dilində ifa eləməyə, amma bu ona o qədər uğur gətirməyəcək. Öz sahəsində görürəm onu uğuru və gələn il 3 dənə böyük ölkəyə yol çıxır ona. 2 ölkə yaxın şərtlə bağlı olacaq, bir ölkəsi də uzaq Avropa, mən deyəm bəlkə Amerika səfəri olacaq bu adamda. Yeganə gəndə dediyim kimi özünü meymun ilindən bu insan qorusun. Təşəkkür edirik, qulaqçıqdan zəhmət olunsa istifadə edirik. Təbii ki, səfərlər Allahın şükür ki, olur. Aydın məsələdir ki, yəni səfərlə bağlı deyil hər şeydə. Bu sizindən sluq deyirlər, yəni hissiyat da çox güclüdür. Bu da mənim uşaq yaşlarımdan musiqidən bağlı mən ilərdir. Nadim Alixanov. Zabir, mənim işim Ruçkayının kağız üstündə olduğuna görə həmişə mən yazıram o bir ekstra seslər seansı apararkən. Bu açar, yəni verdiyinlə mən həm açarından həm də burada çıxdığı maşınından o qədər bağlı bir maşın görmür. Bu insan təzə bir maşın almaq istəyir özünə. Təzə maşın idi, sıra özü bağlı maşın almaq istəyir. O həsrətlə, yəni, ancaq pulları yığıb heç görüşə edə bilmir ona görə ki, çox pul xərcən oğlandır. Pul tutub elində saxlaya bilən oğlan deyil. Yenə də deyirəm, mənə yaxın gəldiyinə görə bu energetika daşıyan çətin bol maşındır hər gün. Yanında da o maşın da mənə nəyə görəsə yaxın gəlir. Ola bilər biz haradasa tanış olmuşuq, tanışıq. Elə bir ünsiyyət gəlir bu insana mənə qarşı. Bir çubuq gəlir. Bu çubuq, bilmirəm, müəllimlik çubuqdur mu, yoxsa nəsə, ancaq bu haradasa həm müəllimlik kimi, həm də musiqi ilə əlaqədar yaxın olan bir insan kimi görürəm. Hələ bir ki, bu çubuqla əlaqəli bir həm müəllimlik ola bilsin dərs verir, örgədir, həm də ola bilsin bunun işi də ondan əlaqədar, ancaq müğənniyə aid, musiqaya aid olduğu səs qulağa gəldiyinə görə çubuğa aid olan nəsə deyə bilmərəm də ki, çubuq hansı alətlərdə olduğunu, o qədər musiqiyə, o qədər duyumun, yəni kəman var, kontrabas var. Yəni hər hansı belə bir bundan çox istifadə edən bir adam kimi görsənir. Sportivni tipli bir xarakterli bir adamdır, idman tipli xarakterli adamdır. Ayağında da drama da var. Kopoğundan drama da alıbdır. Nu, xeyli vaxt alır. Mədə altı vəziyyətdə problem görürəm. Yaxşı həzm edir, bəlkə də işinlə əlaqədar olaraq. Yüngül var, izlədi, amma sağalıb gedir. Yəni, alansı da şükür olaraq ki, yəni, qanlıqlı bir şey yoxdur. Yay ərəfəsində konsert kimi bir şey var. Yəni, millətin yığılması. Bu, yəqin ki, öz işinlə əlaqədardır. Ya bu, prodüserlə eləyəcək, ya müğənniq eləyəcək, ya özü nəsə sənətlə əlaqədar bir konsert kimi bir yığıncaq olacaq. Həm də xaricilərə səfərlə olacaq. Türk bayrağı görürəm.
Əsasən bu Avropa tərəfli xarakterli, o cür Avropaya meyilli bir adamdır. Avropa, Amerika bu tərəfli. Gələcəkdə uğurlar qazanacaq. Sadəcə olaraq dost ətrafında onun üçün dost deyən şey yoxdur. Heç vaxt o dostundan xeyir görməyib. Sadəcə olaraq dostlarından ziyan görünən bir adamdır. Yəni ki, ailə durumunda da biraz çətinliklər olub böyümüş bir adamdır. Həm də bu Qusar, Xaçmaz, Xudat, Yəzən, Dəvəçi bu bizim tərəflər. Biz, yəni mənim Qusarlı olduğuma görə əslən o tərəfə meyli olan bir adamdır. Bilmirəm nəyə görəcə. Yəni o tərəfdə gözümə xatırladır bu insanı görəndir. Belə bir şey var. Mən də hatırladım ki, şimal bölgəsindənəm mən də. Təşəkkür edirik cavaba görə. Ekspertlərimizdən rica olunur, qulaqçıqları çıxarın. Beləliklə biz ikinci tura da yekun verdik. Siz gözə görünməzi xarakterizə elədiniz. Üçüncü turda nə olacaq? Səbirsizlənin. Çünki birazdan hər şeyin şahidi olacaqsınız. Ekstrayist gözə görünməz layihəsinə baxırsınız və biz sonuncu, üçüncü tura başlayırıq. Sizin qarşınızda artıq şəkillər var və siz şəkillərlə tanış oldunuz və mən işarə eləyən kimi siz şəkilləri zəhmət olmasa göstərin. Beləliklə, bizim gözə görünməzimiz kim? Bu turda medium Nadim Alixanov Səlim Abbasov, medium Səmayə İskəndarova Emil Bədəlov, medium Tamilla Salamova Emil Bədəlov, numeroloq Elşən Məmmədov Səlim Abbasov, mag Həsən Əsrətli Səlim Abbasov, mag Anar Abdullayev Səlim Abbasovun şəkillərini təqdim edilər. Bu turda medium Nadim Alixanov, numeroloq Elşən Məmmədov, mag Həsən Əsrətli və mag Anar Abdullayev gözə görünməzi aşkar eləyə bildilər. Onlar çox güclüdürlər. Söhbət mediumlardan gedir. Buradan gizli qalan gözə görünməzdir. Səlim, necə təsir bağışladı bugün proqram sənə? Çox gözəl Zabir. İlk öncə təbii ki, bütün lider kollektivinə və sənə minnətdarım bilirəm ki, belə bir gözəl veriliş var və tamaşaçıların ən azı tələbatı var ki, veriliş hələ də davam edir. Uğurlar arzulayıram. Çox maraqlı, yəni fikirlər maraqlı idi. Yəni, çoxsu yaxın gəldi. Yəni ki, bəzi, misal üçün da indi idmanla bağlı olan, saçımın rəngi ilə bağlı olan, sənətimlə bağlı olan şeylər. Daha çox sən nə təəccübləndirdi? Daha çox təəccübləndirdi deyəndə ki, düzdür, siz bəstəkarla bağlı deyəndə, bilmirəm, hə, özü yazır, özü bozur, özü yazır, özü bozur, düz deyir. Yəni, qardaşımız, yəni, çalışıram, əvvəllər çalışırdım ki, misal üçün, hansısa mahanlar hit olanda onlardan istifadə edeyim. Yəni ki, mən də onu bacardığım qədər edeyim, amma sonra fikirləşdim ki, məni daha çox istəyərəm ki, özümə görə tanısınlar. Yəni, hansısa mən bir xarici mahnı götürüb oxulum, ya skripa ifa edim, yox. Onlar Lutçu mənim mahnımı götürüb oxusunlar, yəni tanısınlar. Və mən o barədə düzdür, çox maraqlı gəldi mənə ki, özü yazır, özü pozur. Və oxumağı deyir ki, yəni oxumaqla bağlı, yəni ki, oxumaqla, mən oxumaqla şey gözləmirəm, yəni qeyradi bir ucalıq gözləmirəm. Sadəcə bir dəqiqə özünüz bilirsiniz, Respublikanın 90% oxuyur. Hamı oxuyur bir dəqiqə. Ona görə də yaxşı oxuyanlar da var ifaslarda, yaxşı ifaslı. Təbii ki, bunların içində, yəni hamını deyə bilmərəm, oxuya bilmir.
doğrudan yaxşı ifaslarımız da var göz qabağındadır. Mən də çalışdığım qədər mənim musiqi savadım olduğu üçün, yəni muğamları bildiyim üçün, klasikanı bildiyim üçün çalışıram ki, yəni elə bir musiqilərdə ifaləndə, oxuyanda da ifaləyim ki, yəni mən də sabahları yəni hansısa nöqsan tutmasınlar və Nadim bayağı pultu tutub əlində deyir ki, nəsə yaxın gəlir. Doğrudan da Nadimlə də biz münasibətimiz var. Ən azı Nadim gəlin biz həyətlərində bir həm belişdə olmuşuq, həm xeyrişdə olmuşuq. Şimal bölgəsindən olduğumu deyəndə lap maraqlı gəldi, təəccübləndirdi. Doğrudan da maraqlı bir proqram həyata keçirdik və maraqlı insan kimi bugün sən bizim verilişimizin ulduzu oldu. Sənə təşəkkür edirəm. Çox sağ ol. Hamıza minnətdarlığımı bildirirəm. Hamımıza can sağlığı və bol buğurunuzu razıyam inşallah. Sağ olun. Sadece. Ekstra İş Gözə Görünməz layihəsinə baxırdınız. Sizinlə bərabər Gözə Görünməz Respublikanın əməkdar artisti Səlim Abbasov və Zabir Əliyev idi. Zabir Əliyev. Gələn həftə eyni ünvanda görüşəcəyik.